Son vaxtlar Ermənistanın revanşist addımlarında fəallıq müşahidə olunmaqdadır. Azərbaycanın təklif etdiyi sülh müqaviləsindən boyun qaçırmaqla yanaşı, tez-tez mövqeylərimizin də atəşə tutulması faktı qeydə alınır. Gəlin statistikaya nəzər salaq. Əvvəlcə diqqət yetirsək, görərik ki, 2023-cü ildə 23 saatlıq antiterror əməliyyatından sonra Ermənistan tərəfi 4 aylıq sükutdan sonra Azərbaycanın müxtəlif istiqamətlərdən yenidən hədəfə aldı. Fasilədən sonra ilk həmlə bu ilin fevralından başlayıb. Belə ki, fevralın 12-si saat 20:50-də və 23:40-da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuzqala rayonunun Çınarlı Yaşayış Məntəqəsi istiqamətində yerləşən mövqelərindən, ordumuzun Tovuz rayonu Köxənəbi Yaşayış Məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Fevralın 16-sı saat 12:50-də Ermənistan tərəf Basarkeçər rayonunun Günəşli Yaşayış Məntəqəsi istiqamətindən ordumuzun Daşkəsən rayonunun Təzəkənd Yaşayış Məntəqəsi istiqamətindəki mövqelərini iri çaplı silahlardan atəşə tutub. Fevralın 23-ü saat 05:50-də, fevralın 24-ü saat 12:45-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun yuxarı Şorca Yaşayış Məntəqəsi istiqamətində yerləşən mövqelərindən Kəlbəcərin Yellicə Yaşayış Məntəqəsini atıcı silahlardan atəşə tutub. Fevralın 24-ü saat 21:40-da Ermənistan Silahlı Qüvvələri Dəvəli rayonunun Arazdəyən Yaşayış Məntəqəsində yerləşən mövqelərindən ordumuzun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydarabad Yaşayış Məntəqəsini atıcı silahlardan atəşə tutub. Ermənistan tərəf təxribatlara bir ay fasilə verib, bu ilin aprelində yenidən fəallaşıblar. Aprelin 1-i saat 22:00-dan 22:20-yədək Ermənistan Silahlı Qüvvələri Dəvəli rayonunun Arazdəyən, Qarakilsə rayonunun Saybalı Yaşayış Məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycanın Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad və Şahbuz rayonunun Biçənək Yaşayış Məntəqələri istiqamətindəki mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Aprelin 5-i saat 17:25 radələrində Ermənistan tərəfi Berd rayonunun Çınarlı Yaşayış Məntəqəsindən ordumuzun Tovuz rayonu Muncuqlu Yaşayış Məntəqəsini atıcı silahlardan atəşə tutub. Saat 21:55-dən 23:20-yədək isə Tovuzqala rayonunun Müsürskənd, Basarkeçər rayonunun Aşağı Şorca, Yuxarı Şorca, Günəşli və Görus rayonunun Ərəvuz yaşayış məntəqələrindən ordumuzun Tovuz rayonunun Əlibəyli, Daşkəsənin Xoşbulaq, Kəlbəcərin Yellicə, Zəylik, Cağazur yaşayış məntəqələrini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutublar. Bununla da aprelin 5-də bölmələrimizə gün ərzində ümumilikdə 30 dəfə atəş açılıb. Aprelin 6-sı saat 18:30-dan 22:05-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Çəmbərək, Basarkeçər və Görus rayonunun Cil, Günəşli və Xoznavar yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Gədəbəy, Kəlbəcər və Laçın rayonlarının Əyrivəng, Cəmilli və Hacılar yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini ümumilikdə 16 dəfə olmaqla müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Aprelin 7-si saat 17:15 radələrində Ermənistan Silahlı Qüvvələri Paşalı rayonunun Sultanbəy yaşayış məntəqəsindəki mövqelərindən ordumuzun Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Şada yaşayış məntəqəsi istiqamətindəki mövqelərini atıcı silahlardan atəşə tutub. Aprelin 9-u saat 10:40 radələrində Ermənistan tərəf İsti Su yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Kəlbəcərin İsti Su yaşayış məntəqəsini atıcı silahlardan atəşə tutub. Həmin gün Naxçıvan istiqamətində də mövqelərimizə atəş açılıb. Saat 16:00-dan 16:50-yədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Keşişkənd rayonunun Arpa yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Cəhazir yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Aprelin 12-si saat 16:50 radələrində Ermənistan Silahlı Qüvvələri Basarkeçər rayonunun Qarayman yaşayış məntəqəsindən ordumuzun Daşkəsən rayonunun Astaf yaşayış məntəqəsi istiqamətindəki mövqelərini atıcı silahlardan atəşə tutub. Aprelin 13-ü saat 08:30 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Tovuz rayonunun Köxənəbi yaşayış məntəqəsi istiqamətindəki mövqelərini atıcı silahlardan atəşə tutub. Ermənistan Silahlı Qüvvələrinin bölmələri növbəti dəfə bir aylıq fasilədən sonra yenə də fəallaşıb. İyunun 12-si saat 10:05-dən 17:50-yədək Ermənistan Silahlı Qüvvələri Azərbaycanın Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun
Havuş, Ordubad rayonunun Nürgüt, Şahbuz rayonunun Güney Qışlaq yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini bir neçə dəfə atıcı silahlardan atəşə tutub. İyunun 13 saat 19:50-də Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Babək rayonunun Yuxarı Buzqov yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri atıcı silahlardan atəşə tutulub. İyunun 14-ü saat 07:15-də Ermənistan silahlı qüvvələri Soylan rayonunun Xaçik yaşayış məntəqəsindən Şərur rayonunun Axura yaşayış məntəqəsində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Həmin gün Naxçıvan istiqamətində yerləşən mövqelərimiz növbəti dəfə atəşə tutulub. Saat 13:55-də Böyük Vedi rayonu istiqamətindən Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində yerləşən mövqeləri atıcı silahlardan atəşə tutulub. İyunun 16-sı saat 00:50-də Ermənistan silahlı qüvvələri Yığıqnadzor rayonunun Barcrune yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycanın Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Şada yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutaraq hədəf alıb. İyunun 21-i saat 12:25-dən 15:35-ədək, iyunun 22-si saat 13:00-da Kəlbəcərin Molla Bayramlı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərimiz Ermənistan silahlı qüvvələrinin üzbəüz istiqamətindəki mövqelərindən atəşə tutulub. İyulun 20-si saat 22:10-da Ermənistanın bölmələri Basarkeçər rayonunun İsti su yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Ordumuzun Kəlbəcər rayonu İsti su yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini iri çaplı silahlardan atəşə tutub. Təbii ki, Ermənistanın bu təxribatları heç vaxt cavabsız qalmayıb. Azərbaycan ordusu artıqlaması ilə adekvat cavab verib. Amma görünür ki, vaxtilə işğalçılıq siyasəti həyata keçirən Ermənistanın indi bunu təxribatlarla əvəzləməsi xarakterikdir. Çünki rəsmi İrəvan bir neçə ay bundan əvvəl də Kəlbəcər üzərində kvadrokopterlə kəşfiyyat uçuşları həyata keçirməyə cəhd göstərdi. Lakin bölmələrimiz anındaca bunun qarşısını aldı. Analoji hadisə indi də Tovuz istiqamətində qeydə alınıb. Belə ki, Ermənistan silahlı qüvvələrinə məxsus kvadrokopter Tovuzun Ağdam yaşayış məntəqəsi üzərində kəşfiyyat uçuşları həyata keçirməyə cəhd göstərib. Bölmələrimizin sayıqlığı nəticəsində bunun da qarşısı alınıb. Müdafiə Nazirliyi Ermənistana xəbərdarlıq edib, bildirib ki, ölkəmizə qarşı belə təxribatlar davam edərsə, Azərbaycan arsenalında olan bütün vasitələrdən istifadə etməklə özünü müdafiə məqsədi ilə cavab tədbirləri görəcək. Məsələyə münasibət bildirən hərbi ekspert Ədalət Verdiyevin sözlərinə görə, bunun Amerika Birləşmiş Ştatları ilə birgə təlimdən sonra baş verməsi təsadüfi deyil. ABŞ ilə Ermənistan birgə təlimlər keçirir. Hindistandan silah 100 milyonlarla dollarlıq silahlar alınır. Özünü sülh fonda adlandıran Avropa təşkilatından Ermənistana 10 milyon avroluq yardım edilir. Bu qədər proseslərin Erməns işğalçı bir ölkənin 30 illik işğal tarixindən malik olan Ermənistanın dəstəklənməsində əsas məqsəd Qafqazda sabitliyin əldə olunmasına maniyə yaratmaqdan ibarətdir. ABŞ-da, Fransa-da, hətta Hindistan-da belə yaxşı anlayır ki, Azərbaycan ilə Ermənistan arasında sülh həldə olunarsa, o zaman onların əraziyə və bu coğrafiyada yerləşən ölkələrə qarşı təsir, təzyiq mexanizmləri sıfırlanacaq. Ermənistanın baş naziri Nikol Paşinyanın London görüşündən qaçmasının da arxasında bu cür mühüm məqamlar dayanır. Sözdə sülh müqaviləsinin imzalanacağından danışan Paşinyan, real görüş imkanı yarandığı təqdirdə adəti üzrə vədindən qaçdı. Qısası, o bu fürsəti dəyərləndirə bilmədi. Əgər xatırlayırsınızsa, bu ilin fevralında Almaniyanın təşəbbüsü ilə keçirilən görüşdən sonra da Azərbaycana qarşı əsasız ittihamlar irəli sürərək prosesi pozmağa çalışdı. Təbii ki, onun arxasında dayanan ölkələr və ya qüvvələr Paşinyanı sülh prosesindən uzaqlaşdıraraq hücum silahları ilə gücləndirib, öz çirkin niyyətlərini həyata keçirməyə çalışırlar. Burada söhbət Fransa və Amerika Birləşmiş Ştatlarından gedir. Yeri gəlmişkən, Birləşmiş Ştatlar bir tərəfdən Azərbaycanla Ermənistan arasında sülh prosesini dəstəklədiyini bəyan edir, digər tərəfdən də İrəvanla hərbi təlimlərə start verir. Deməli, İrəvanın havadarları sülh sazişinin imzalanmasına mane olur. Ermənistan da bundan əməlli başlı cürətlənib. Məqsədi bölgəyə barış, sabitlik gətirmək olan rəsmi Bakı məhz bu səbəbdən sülh həllini Ermənistana uzadaraq onu möhtəbər tədbirə, COP29-a dəvət etdi. Görünənsə odur ki, İrəvan buna təxribatlarla cavab verir. Heç bir siyasi səriştəsi olmayan Paşinyan anlamalıdır ki, danışıqları bu şəkildə manipulyasiya etməklə ikibaşlı oyun oynamağı düşünürsə, Azərbaycanın cavabı çox sərt olacaq. Və Ermənistan da bilməlidir, nə qədər o silah alsa da, nə qədər ürək dirək onlara versələr də, əgər bizə qarşı hər hansı bir təhlükə mənbəyi olsa, biz dərhal o təhlükə mənbəyini məhv edəcəyik. Və
Və mən bunu gizlətmirəm ki, sabah heç kim deməsin ki, nəsə gözlənilməz oldu. Qoy eşidən eşitsin ki, biz görsək ki, bizə qarşı real təhlükə, o Fransanın sınıq salxaq bastion maşınları, o konserv bankaları yox, real təhlükə yaransa, biz preventiv addımlarla o təhlükəni istənilən nöqtədə məhv edəcəyik.